Sumqayıt şəhəri 76-cı məhəllə Hafiz Baxış küçəsinin sakinləri Sumqayıt Qaz İstismar İdarəsindən şikayətçidirlər. Onlar bildirir ki, yaxından qaz xəttinin keçməsinə baxmayaraq onları qazla təmin etmək istəmirlər. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Mən Abdullah Zazirəddin Oğuz, Sumqayıt şəhəri 76-cı məhəllə sakinləri, Hafiz Baxış küçəsi. Bizim bu vətəndaşlarımızın problemi o ilə bağlıdır ki, bizim bu qazı çəkiblər, yəni gördüyünüz kimi özünüz də çəkdiniz. Yəni bu dövlət səviyyəsində olan çəkiliş olub. Sadəcə olaraq bunu gətiriblər, yarda saxlayıblar. Bu yarda saxlamaq da o demək ki, əhalinin ürəyini bulandırmaqdır. Yəni bizə gedirik, müraciət eləmişik qaz idarəsinə ki, bu qazı axıra kimi çəksinlər. Biz hansı zamanədə biz evdə odun peçi yandırırıq, nə bilim balon yandırıram mənim özüm. Yəni bu qazı xahiş edirik ki, bu dövlət səviyyəsində olursa bizim qazımızla təmin eləsinlər bizi. Gedir müraciət edirik, deyir vəsait bizə çəkin. Biz hansı rayonun qaz istismar idarəsi? Sumqayıt şəhər qaz istismar idarəsi. Yəni gedir müraciət edirik, deyir vəsait bizə çəkin. Biz vəsaitimizə necə çəkə bilərik? Şoçka alaq, qaz çəkək, ödəniş eləyək. Bu nətər olan şeydir. Gərək siz bizi təmin eləyəsiniz ki, biz də abonent olaq, ödənişimizi eləyək. Sağağızla təmin eləyin. Hər nəyə nəsə təmin eləyin, biz də öz nə yandırmışıq onu da verək. Məsələn, nə qədər istəyirlər? Nə qədər? Vəsait gedirik 300 ziyan var, 500 ziyan var. Hərəyə bir qiymət oxuyur. Biri gəlir 300 manatdan çəkirik, biri gəlir 250 manatdan yığın. Hər cür qiymət oynayır burada. Yəni bir dənə qanunu dövlət səviyyəsində qiymət qoyan yoxdur ki, biz bunu necə çəkək? Nə hansı pulu yığaq çəkək? Yəni qanunmuşuq belə sahəsiz ki, biz nə edəyik? Kimə müraciət edək? Bəs davamlı olaraq hansı orqanlara müraciət eləmisiniz? Bəli, qaz idarəsinə müraciət eləmişik. Qaz idarəsinə müraciət eləmişik, gəlib baxıblar, hə, deyə yarıya kimi çəkilib saxlanılıb. Hətta bizim məhəllədə, o birisi məhəllədə. Yəni bu qədər adam yaşayır. Yəni bir tenderlə udulub bu məhəllənin. Tenderlə udulub deyir. Bizim bura qarışacağımız adətimiz yoxdur. Özünüz şey eləməlisiniz. Mən nə edim? Partiyan ev eşik dağlar. Bu da bizim işlətdiyimiz budur bir ildə. Bəs siz əlimizlə gedib doldururuq orada gətiririk işlədir. Bu nə zamanadır? Şəhərin içində yaşayırıq. Siz bu təhlükənin fərqinə varırsınızmı? Bir fərqinə hökumət varsın da mən yeni müəllimə, məcburiyyət qarşısında yenə mə? Yenə məlim 500 manat işıq pulu ödəmişəm. 500 manat bu il qışı. İşığa pul ödəmişəm. İşığa hələ ödəmişəm ki, soyuqdan qırılırıq da. Bu dəfə bundan işlədirəm 2-3 dənə. Biri də bax bu dəyəq evdə yanır. Kişi gedir doldurur, gətirir. Yeməyinizlə qazınızı buna hə, yeməyimizi, zadımızı, hamamda da suyumuzu da bundan qızdırırıq. Neçə ildir bu vəziyyətdəsiniz? Hə, 2 ildir. 2 ildir bu vəziyyətdə. Bəs bundan öncə nə işlədirdiniz? Elə bundan işlədirik. Nə işlədirik? Ancaq balon işlədirik də. Yəni onda siz 2 ildir burada yaşayırsınız. Hə.